Hörmətli dostlar, deməli bizim video bloqumuz, mən o gün baxmışam ki, artıq 2 ildir ki, fəaliyyət göstərir. Və siz bilirsiniz ki, bizim video bloqumuz ilk olaraq bloq şəklində idi, ilkin manafif.com saytında. Bu saytı biz 6 ildən çox istifadə etdik, haradasa saytımızda ilkin manafif.com-da bir 1100-1150 yazı var. Mən əvvəllər video bloq çəkmirdim, öz fikirlərimi yazmaqla ifadə edirdim. Günlərin bir günü sizdən nə gizlədim. Gördüm ki, yazmaq mənim ürəyimi qısır. Başqa sözlə desək, yazmaqdan yoruldum. Və düşündüm ki, öz fikirlərimi daha lakonik, daha praktik, daha tez sizə çatdırmaq üçün video blog daha faydalıdır. Həm də, mən həmişə özümdən bəri baxıram. Özüm gördüm ki, son vaxtlar oxumaqdan çox məlumatı video şəklində qəbul edirəm. İndi sizi bilmirəm, mən əminəm ki, elə sizin də biznes bloqa baxan olan hamı kimsə baxırsa, deməli onun vaxtda böyük çətinlikləri var. Mənim özümün də vaxt çətinliyim var və mən həftə ərzində özünü öldür, oxusam 2 saat yarım oxuyaram. Özümü öldür, 2 saat yarım, bəlkə də yalan deyirəm, özümü sizə göstərirəm. Ancaq mən həftə ərzində minimum 7-8 saat öz sahəmə, biznesə və yaxud mebelə aid nələrisə dinləyirəm. Başqa sözü desək, mən özüm gördüm ki, informasiyanın qəbul edilmə üsulu daha çox videoya yönəlir. Bu prizmada mən sizə özümüzün çəkdiyimiz videoların bir neçə xüsusiyyətlərini bildirmək istəyirəm ki, istər bizim video bloqumuzun keçmiş abunəçiləri, istərsə əgər yeni abunəçisi varsa, bir neçə belə deyək də, bizim video bloqlarda bir neçə qaynaqlar var, bir neçə istiqamətlər var. İstiqamət nömrə 1. İlkinmanafov.com-da və yaxud mənim YouTube saytımda mən heç vaxt başqasının etdiyini və özümün inanmadığım məsələ haqqında söhbət etmirəm. Mən yalnız sizə o haqda danışıram ki, ondan özüm əminəm. Ən yaxşı halda onu tətbiq etmişəm, bir çox hallarda el olur. Nəyisə eləyirəm, sizə onu paylaşıram. Ən pis halda tətbiq etməmişəm, amma doğruluğuna 100% İnanıram, doğruluğundan əminəm. Yəni, mən sizə onu deyirəm ki, özümə rəva bilirəm. Praktikadan başqa heç nə yoxdur. Biz qalın kitablardan oxuduğumuzu nə video bloqumuzda qeyd eləmişik, nə qeyd eləyirik, nə ilkinmanafov.com-dakı informasiyalarda var, nə də 360 dərəcədə branding kitabını əgər almışsınızsa, əgər oxumuşsunuzsa, bu arada 360 dərəcə branding Azərbaycan dilində biznes haqqında olan kitablar içində ən çox oxunan, satılan kitabdır. Oxumağını bilmirəm. Ən çox satılan kitab 360 dərəcədə ilkin manafovun kitabıdır. Mənim kitabımdır. Bu kitabda da biz yalnız və yalnız praktikadan danışmışıq. Öz həyatımızda nələr etmişik, başqalarının etdiyindən nələr görmüşük. Yəni, kitabdan oxuyub demirik də sizə. Üçüncü istiqamət, bu bloqda, bu 5 dəqiqə, mənim ən uzun videom olar 8 dəqiqə, heç bilmirəm hansı videodur. Biz videolarda sizə istiqamət veririk. Bax, biz demirik ki, siz bizim videomuza baxacaqsınız və nəyisə öyrənəcəksiniz. Ümumiyyətlə, bizim sizə nəsə öyrətmək, ümumiyyətlə, öyrətmək sözü çox böyük sözdür. Biz yalnız sizə öz təcrübəmizi paylaşırıq. Bizim istiqamətimiz paylaşmaqdır. Və biz nə edirik? Biz bu 5 dəqiqəlik rolikdə çalışırıq ki, sizə bir yön verək. Yön verək də deyilək, öz yönümüzü sizə görsədək və deyək ki, bax, biz belə edirik. Sən də ona bax. Əgər bizim video bloqdan sən, siz faydalanmaq istəyirsinizsə, yaxşı olar ki, video bloqa baxdıqdan sonra özünüz qeydiyyat aparasınız və mənim dedikliyim istiqamətləri daha dərin araşdırasınız. Bizim video blog öyrənmək üçün deyil. Bizim video blog sadəcə başa düşmək və yaxud istiqamətin adını bilmək üçündür və o istiqaməti araşdırsanız kifayət qədər faydalı olacaq. Mən professional blog çəkmirəm, özünüz baxırsınız. Mənim heç bir video blogumda o belə-belə işarələr, belə-belə şeylər heç nə yoxdur. Bax, telefonla çəkirəm. Çəkdiyim anda da sizə paylaşıram. Bir dəfə də olsun montajdan istifadə etmirəm. Niyə bunu etmirəm? Əlbəttə, mən bilirəm ki, mən videolarımı montaj etsəm, mən videolarımda biraz belə-belə işlər eləsəm, biraz daha çox hazırlaşsam, biraz nəyisə, bildiniz də nə demək istəyirəm, başqa video bloggerlər kimi olsam, daha yaxşı olar. Ancaq mən bunu eləmirəm. Niyə eləmirəm? Birincisi, bizim video bloglarda ət çoxdur, su azdır. Mən düşünürəm ki, o belə-belə şeylər, onlar hamısı yeməyin suyudur. Suyu nə yenirsiniz? Mən sizə əti verirəm.
Mən sizə dadlı yemək, mən demirəm, bu dadlıdır. Amma bilin ki, ət budur. Bu birinci. İkincisi də ki, valla biz bloger deyirik. Biz öz fikirlərimizi sizə səmimi paylaşırıq. Çox istəyirəm ki, mənim dediklərim mənə baxan insanlar üçün faydalı olsun. Əgər buna nail ola bilirəmsə, bu mənim üçün xoşbəxtçilikdir. Nail ola bilmirəmsə, neyiniyim, daha da yaxşı işləyəcəm. Biz video bloger deyilik, biz sadəcə biznesimizdə gördüklərimizi sizinlə paylaşırıq. Xahiş edirəm bu videonu bizim video blogumuzun qaydaları kimi qəbul et və xahiş edirəm ki, bizim video bloga çox alüdə olma, çalış həftədə bir dəfə, iki dəfə, yarım dəfə bax, amma dərinə getmə. Get işlə. İşləməsən, zaten nə baxdığın bloglar, nə oxuduğun kitablar, nə, heç birinin faydası olur. Biznes işləmə sənətidir. Biznes icra işidir. Biz şair, ədəbiyyatçı deyirik. Sən də 100% deyilsən. Səninlə söhbət etmək xoşdur. ilkimanafov.com saytına və ya ilkimanafovun video bloguna bax, amma çox alidə olma. Uğurlar!